بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفر ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، أحمد الله سبحانه وتعالى أن هيأ لنا هذا اللقاء، وأسأله سبحانه وتعالى لي ولكم التوفيق والسداد. بسم الله والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. وبعد، الله عز وجل نستلم إن شاء الله طلب زي هر بالخير موفق اللسن. آمين. نبدأ إن شاء الله تعالى بدراسة متن سماه الشيخ بن باز رحمه الله تعالى، وهو المؤلف، سماه الدروس المهمة لعامة الأمة. نعم. إن شاء الله bugün başlayacağımız, geçeceğimiz kitab İbn Baz rahimehullah'ın bütün ümmet için lazım olan mühim dersler kitabıdır. لو قال لنا قائل لماذا ندرس الدروس المهمة؟ Kimse bizden sorsa ki niye biz durus ama bu mühim dersler kitabını geçirik? Niye başka kitap geçmirik? لأنها على ما سماها المؤلف دروس مهمة. Çünkü o nece ki müellif onu adlandırır mühim derslerdi. Müslümana lazım olan mühim dersler var orada. لكن هناك بعض الناس نسأل الله سبحانه وتعالى لنا وله الهداية يعني يتكبر على العلم والعلماء، يقول هذه نعم مهمة لكن لعامة الأمة، أنا لست من عامة الأمة، أنا طالب علم. Bazı insanlar var ki Allah hidayet versin diyende ki bütün ümmet için, ümumi insanlar için faydalı dersler kitabın adı belədir. Diyende ki deyim hayır bu ben tekebbürlükten deyir ki hayır ben bu kitabı mənə ait deyil, mən elm tələbəsiyəm, bu avam cəmaat üçündür, ümumi cəmaat üçündür, mən elm tələbəsiyəm, mənim ehtiyacım yoxdur. Fəhəzə nəsəlu əmmə fi hədihi dürusəl mühəmmə. Fəin əcəb, fəhu əələ min əvamə l-əmmə. Və illəm yücib, nəqul əvamə l-əmmə əfzəl mink. Lə təkəbbəru əl ilm vəl uləmə. Nəam. Həmədəmə biz o kitabda olan bəzi dərslərdən suallar veririk. Əgər bilərsə, cavab verəcəksə, deyir, elhamdülillah. Yəni sən o ümmət avam insanlardan daha elmlisən. Yox, əgər cavab verə bilməsə, deyir ki, avam adamlar səndən daha üstündür və sən cahilsən və alimlərə və elmə və alimlərə təkəbbür eləmək haqqın yoxdur. Nəam. Ayzan tahtawi hadi durus ala durus fi tariqat as-salaf fi hifz al-Quran. Bu kitabda da olan dərslər məsələn nəyə əhatə edilir? Bu məsələlərdən biri sələflər Qurana necə əzbərləyərdi? Və ma ta'allaq bit-tauhid və ma zadd at-tauhid və huwa ash-shirk. Eyni zamanda tövhid məsələlərini əhatə edilir və tövhidin ziddi olan şirk məsələlərini əhatə edir. Və ma ta'allaq bis-salah. Eyni zamanda namazla bağlı məsələləri əhatə edir. Və ma ta'allaq bil-wudu və at-tahara və al-iqtisal. Eyni zamanda dəstəmaz, qusul almaq və namazla bağlı məsələləri də özündə əhatə edir. Və al-adab və al-axlaq al-islamiyyə. Və müsəlmana lazım olan İslamın buyurduğu əxlaqi məsələləri də özündə əhatə edilir. Və ma ta'allaq bi tajhizil mayit takfini və s-salə alayh. Sonra ölünü yumaq, ölünü kəfənləmək, ölünü hazırlamaq, ona cənazə qılmaq və bunları da özündə əhatə edir. Yəni umur 6. Yəni 6 dənə məsələni kitab özündə əhatə edir. Men yu'id li hadhihi al-umur al-6. Kim təkrar edə bilər? Naam, al-awwal demək, birinci Qurani sələfə. Ma ta'allaq bi tariqati s-salaf fi hifz al-Quran. Necə ki, sələfin Qur'anı əzbərləməyində olan yolu, bu birinci. Əs-səni ikinci təvhid və şirk. Naam, bəyyən at-təvhid və mə zədd at-təvhid və huwa ash-shirk. Təvhid və onun ziddi olan şirki bəyan edir. Naam. Üçüncüsü namaz məsələləridir. Salah. As-salah ما يتعلق بالصلاة أيضا من شروط وأركان وواجبات وسنن ومبطلات الصلاة. نمازلا باغل مثلا راتي يعني نماز ركنلاري شرطلاري واجبلاري سنلاري نماز باطل إدن شيلر بلان هم صلاة إدير. نعم ثم بعد هذا الآداب والأخلاق الإسلامية. أدب إسلام أخلاق أدب أدب إسلام دولان أدب أخلاق مثلا لار. ثم الأخير. يشنزي ما يتعلق بتجهيز الميت وتكفينه والصلاة عليه. أولنا حاضر ki, qüsül vermək, kəfənləmək və onu namaz qılmaq, cənazə namaz qılmaq, bu məsələləri əhatə edir. Hədə xamsa məsələ ki? Sittə. Biri qüsül, altıncı dəstə. Al-Quran, və s-salə, və t-tahara, və l-udu. T-tahara bəqiyyilə. Mə zəkərə. Nəm, sittə əşyə. Həmsə, t-taharət məsələləridir. İzən nəsiyyət t-tahara huva. Nəm. Tayyib. Nəbdə, bi-iznilləhi ta'ala, bi-d-dərsəl əvvəl. Nəm.
İndi birinci dərsə başlayırıq. Allahın izni ilə birinci dərsə başlayırıq. Ma huwa ad-darsul awwal? Birinci dərsdə nə ibarət idi? Tövhidi nə üçün öyrəcəm? İndi bu şeyin. Kimdən soruşulur qardaş o cavab versin. Naam. Al-Quran. ما هي طريقة السلف الصالح؟ ما هي طريقة أهل السنة والجماعة في حفظ القرآن؟ نعم. سلف صالحين قرآن أزبر رميته. أولين يولو نجدي. يعني سلف لار قرآن نجى أزبر ياردلر. انقسم الناس تجاه القرآن إلى طرفين ووسط. إنسان لار قرآن أولين موقعلرنده 3 yere bölünürler. يعني 2 tarafa ve orta mevkiye. قسم يهجر القرآن لا يقرأ ولا ينظر في معاني القرآن ومعنى هذا أنه لا يعمل أصلا بالقرآن نعم birinci qism insanlar olardı ki Qur'anı tamamilə tərk ediblər nə oxumurlar nə onun ayələrini düşünmürlər yəni bunu edən də deməli Qur'ana heç əməl eləmir nə də əməl etmirlər və qism yəqra və yəhfəz lakin bilə tədəbbür və əzə kən la ilifə l-məani məni hədəni nə la yəməl əslə İkinci qism insanlarsa Qur'anı əzbərləyirlər, gecə gündüz oxuyurlar, əzbərləyirlər, amma ayələrini tədəbbür etmirlər, ayələrini düşünmürlər. Yəni bu da o deməkdir ki, deməli Qur'anı anlamırlar. Qur'anı anlamamaqda deməli ona əməl etmirlər. Və vasat hum əhləs-sünnə vəl-cəmaə. Sallallahu nəcəlnu yəkum minhum. Yəqraunəl Qur'an fi kulli yom yəhfəzu 10 ayət minəl Qur'an. Naam. Və orta mövqedə əhləs-sünnə vəl-cəmaənin yoludur ki, Allah təala istəyən biz onlardan eləsin. Onlar Qur'anın burada orta yol tuturlar. Hər gün Qur'anına məsələn 10 ayə əzbərləyirlər. Və fi kul yom yanzuru fi tafsir hadil ayatil 10. Və hər gün də həmin o əzbərlədikləri 10 ayənin təfsirinə baxırdılar, təfsirinə qayıdardılar. Və istəinu billahil amel. Və bundan sonra da təfsir öyrənəndən sonra o ayələrdə olan əməlləri, lazım olan şeyləri əməl edirdilər. Hifz birinci əzbər ثم معرفة معاني هذه الآيات. سورة آية لرم معنا صنع بشر دشمي أنلمخ. مع العمل. سورة ده عمل يتمي. إذا لابد أن نسير على طريقة السلف في كل يوم نحفظ ونتدبر ونستعين بالله سبحانه وتعالى على العمل. عندما أنا بز هر جن أي من هذا الجزء المالي هر جن هم أزبر لمالي هم آية لرين معنا صنع ريم مالي استريح ده. سورة ده بول آية لرا عمل يتمي الله تن ياردم استمالي. لكن أي كتب التفسير نقرأ. كتب كثيرة في التفسير ومطولات. تفسير ده يخش هانس كتاب لاروخ يا أخ. هانس كتاب لارا قايدة. مثلاً تفسير كتاب لارا تشوخدو هدنا أرتا تشوخدو. وبعض لار بيو كتاب لارا هجمي بيو لان كتاب لارا هانسنا قايت مالي. نقرأ تفسير مختصر أوصى به العلماء رحمهم الله تعالى وهو تفسير الشيخ عبد الرحمن بن ناصر بن سعد رحمه الله. يعني بس برنجي باشتيان دا شيخ عبد الرحمن سعد رحمه الله نزك عالمين onun كتابını tavsiye ederler. Müxtəsər təfsirdir. Ayələrin qısaca mənasını verir. Onun təfsirindən başlayırıq. Lənnə talib la yabda bil mutawwalat, yabda bil muxtasarat allati awsa biha al ulama. Elm tələbəsi başlayanda birinci böyük kitablardan başlamamalıdır. Birinci balaca kitablardan başlamalıdır. Və yujad aydan hada tafsir, yəni hətta mutarcim yujad maqru masmu, tastati annak tasma fi sayara aw fi abra al jihaz al jawal. Naam. Sonra balaca müxtəsər təfsir var ki, məsələn, o tərcümə də olunub bəzi dillərə və eyni zamanda səsli şəkildə də var. Məsələn, telefona yükləyib onu dinləyə də bilərsən. Və əhəm ma yuhfaz surətül Fatiha. Lənnə rukun mərkanəs salah. Qurandan ən vacib əzbərlənəsi sura Fatiha surəsi. Çünki Fatiha surəsi namazın rükünüdür. تصحح القراءة قراءة الفاتحة. فاتحة أزبرين ده أخنوشو düzeltmek lazımdır yani düzgün şekilde okumak lazımdır ki. وتنظر في تفسيرها. Aynı zamanda tefsirine bakmalısın ayelerin tefsirine. وتستعين بالله على العمل بها. Sonra da Fatiha sırasında lazım olan meselelere amel etmelisin. ثم أيضا بعد الفاتحة قصار السور من الضحى إلى الناس. Fatiha sırasında ezberinden sonra balaca surələri əzbərləmək lazımdır. Bu da Duha surəsindən Nəs surəsinə qədər olan balaca surələrdir. İki namazda oxuyasan. Təsḥīḥəl qiraə'a ma'a an-naẓr fi tafsir hādhihi al-āyāt wal-istiʿāna billāh 'alā al-'amal. Birinci qiraə o həmin surələrdə əzbərləyəndə birinci qiraətini düzəldirsən, oxunuşunu düzəldirsən, yəni təcvidlə oxuyursan, sonra o ayələri o əzbərləyirsən və mənalarına baxırsan, yəni onların təfsirinə qayıdırsan və sonda həm də Allah Azza və Cəllədən də yardım istəyirsən ki, o ayələrdə olan hökmləri əməl edəsən. Hada huwa ad-dars al-awwal.
Bu yani birinci dersimiz bundan ibarətdir. Mən yu'idli mə əxadnə ləv fi hədə dərs. Kim dediklərimizi təkrar edə bilər? Ay fayda. Hər hansı bir fayda yəni bir də. Naam. Biz Quranı öyrənməyi, yəni sələf salihin necə öyrəndiyi kimi öyrənməliyik. Yəni Quranı əzbərləməliyik, sonra onu əməl etməliyik, sonra öyrətməliyik. Naam. Vəcəb bir fayda yəqul məsələn nahnu fi hifz al-Quran lazım nakhud nasluk manhaj al-salaf. İzən la budda nahfaz fi kull yom. الذي يقول أنه على طريقة السلف ما يترك حفظ القرآن يحفظ في كل يوم وبهذه الطريقة بإذن الله قد يحفظ القرآن في ستة أشهر. أجل biz her gün daim olarak günde 10 ayı ezberlesek yani bunu terk etmeden yani terk etmeden her gün ezberlesek Allah'ın izniyle tahminen 6 aya hafız olarak. فلو كان صادقا في هذا الكلام في أنه متبع للسلف الأصل أنه يحفظ في كل يوم وينظر في كل يوم في تفسير هذه الآية من تفسير مختصر واستعين بالله العمل ويمشي على طريقة السلف. نعم. Əgər sən özünü sələflərə nisbət eləməkdə sadiqsənsə, doğrusansa, sələflər kimi etməlisən. Gündə 10 ayə əzbərləyib, onun təfsirinə qayıdıb, onu əməl edərək inşallah bu şəkildə Qur'anı tamamlayırsan. Nəam. Ayzan qulna en nas qasamu tijah al-Qur'an ila kam qism. Dedik ki, Qur'anın əzbərində insanlar neçə qismə bölündü? Nəam. 3 قسم 3 اقسام الى 3 اقسام طرفين وسط 2 طرف واورته موقع قسم لا يحفظ ولا يتدبر ولا يعمل وقسم يقرا ويحفظ فقط دون التدبر ومعنى هذا انه لا يعمل يعني birinci qism insanlar olardı ki nə oxumurlar nə əzbərləmirlər nə tədəbbür eləmirlər və nə də əməl etmirlər ikinci qism insanlar da əzbərləyirlər ayələri oxuyurlar əzbərləyirlər amma tədəbbür ayələrin mənasını düşünmürlər təfsirinə qayıtmırlar Və bu da deməkdir ki, deməli onlar əməl də etmirlər. Nəam, hədə huvə dərsəl əvvəl mə təalləq bi hifzəl Qur'an əv əhəm mə yəkun min hifzəl Fatihə və qisar əs-suvar əy min əz-duhə iləl-nəs. Yəni, bu birinci dərs idi ki, hansı ki, Qur'anın əzbərləməsində, əzbərləmə yolunda olan üslub və eyni zamanda Fatihə və balaca surələrlə bağlı məsələləri özündə əhatə edirdi. Nəam, və qad zəkərnə əhəmiyyət hədihə risalə, ənəhə risalə mühəmmə lükullə l-ümmə. Dərsin əvvəlində zikr elədik ki, bu kitabça mühüm, çox mühüm kitabdır və hər bir kəsə lazım olan məsələlər burada var və bütün ümmət üçün burada faydalı insanlar üçün, hətta avamlar üçün faydalı dərslər var. Min ənfəl mütun, ələti tüdərrəs fi kül məkan. Bu elə bir mətindir ki, elə bir kitabçadır ki, hər bir yerdə keçilir, ən faydalı kitablardan sayılır. أسأل الله سبحانه وتعالى أن يوفق الجميع لما يحب ويرضى والله أعلم وصلى الله على النبي محمد وآله وصحبه وسلم